Azotu yağının faydası, zərəri və hazırlanma qaydası. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu sonacan izləyin, bəyənib abunə olun. Ən əsası isə zınqrov işarəsini açmağı unutmayın. Azotu müalicəvi faydaları ilə bilinən təbii otdur. Yağı isə bitki mənşəli məhsuldur. Tərkibində üzvü turşular, bioflavonoidlər və hiperprotein maddələri var. Üzvü zeytun yağı ilə qarışaraq antiseptik xüsusiyyətləri ilə istifadə olunur. İltihab, mikrob, infeksiya əleyhinə güclü təsir göstərir. Azotu yağı bakteriyaları öldürür, çoxalmasının qarşısını alır. Göbələklərə qarşı təsirlidir. Mikrobların dəridə yaratdığı infeksiyalardan xilas olmaq üçün istifadə edilə bilər. Azotu yağı yaraların, yanıqların və günəş şüalarının dəriyə vurduğu zərəri bərpa edir. Həmçinin dəri infeksiyaları və ekzema kimi müxtəlif dəri xəstəliklərinin müalicəsi, xüsusilə çox rast gəlinən kalluslar və taban çatlarından xilas olmaq üçün istifadə edilir. Azotu yağı dərini nəmləndirir, yaşlanma əleyhinə təsirlərə malikdir, məsamələri sıxmağa və dərinin məsaməli görünüşünü azaltmağa kömək edir və dərini bərabərləşdirir. Zəngin komponentləri ilə saçları və saç köklərini qidalandırır, saçları gücləndirərək tökülməsinin qarşısını alır. Baş dərisində soyulma, kəpək və ekzema kimi problemlərdə istifadəsi çox faydalıdır. Depressiyada olanlar bu bitkinin yağını həm aromaterapiya, həm masaj, həm də daxilə qəbul üçün istifadə edə bilərlər. Bədənin hər hansı bir yerində yaranan qanaxmanı dayandırmağa kömək edir. Mədə ağrısını götürür və digər bağırsaq problemlərini həll edir. Bu xəstəliyinin müalicəsində tez-tez istifadə olunur. Revmatizm və sümük ağrıları üçün faydalıdır. Qanda şəkərin miqdarını azaldır. Hüceyrələrin yenilənməsində əsas rol oynayır. Yuxu problemi varsa, azotu yağı bu problemi həll etmək üçün istifadə edilə bilər. Azotu yağının hazırlanma qaydası. 100 qram təzə və ya qurutulmuş azotu çiçəkləri kəsilib bir bankaya qoyulur və üzərinə 250-300 qram zeytun yağı əlavə edilir. Qarışım 30 gün günəşdə saxlanılır. 30 gündən sonra süzülür. Təzə çiçəklərdən istifadə edilərək hazırlanan yağın rəngi qırmızı, qurudulmuş çiçəklərdən istifadə edilərək hazırlandıqda isə sarı olacaq. Lakin hər ikisi də eyni xüsusiyyətlərə malikdir. Azotu yağı kimlərə olmaz? Ürək, damar xəstələri, hamilə qadınlar, zahı və uşaq əmizdirən qadınlar, böyrək üstü vəzi, şişləri olanlar, kimyaterapiya qəbul edənlər istifadə etməməlidirlər. Azotu yağının mənfi təsirləri. Yağı istifadə etdikdən sonra günəş şüalarından qorunmaq lazımdır. Çünki azotu yağının xarici dəridə istifadəsi, xüsusilə həssas dərili insanlarda günəş yanığı ehtimalını artırır, dərinin qaralmasına səbəb ola bilər. Faydalı məlumatlar üçün mənim kanalıma abunə olub, bəyənib, şərh yazmağı da unutmayın. Bu videoda bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.